Elə zamanlar olur ki, günahla qarşı-qarşıya gələrsən. Günahı işləməyin bir addımlığında olarsan. Ancaq özündə cəsarət tapıb, mən Allahdan qorxuram, bunu etməyəcəm deyərsən. Allahın o vəziyyətdə sənin üçün verəcəyi mükafat, günahla qarşı-qarşıya gəlməyən bir insana verəcəyi mükafatdan daha böyükdür. Çünki günahın bir addımlığında olsan və oradan uzaqlaşsan, bu həqiqətən də Allahdan qorxduğunu göstərir. Sən həqiqətən də Allahdan qorxursan. Buna görə Allah Quranda tüklərimizi həqiqətən ürpədəcək bir ayədə belə deyir. Hesab günü özünüzün müəllifi olduğunuz kitab qarşınıza gətiriləcəkdir. Bir sözlə bizim hər birimizin kitabı vardır və hər kəs öz kitabının müəllifidir. Kitabda yazılanlar ancaq sizin öz əməlləriniz, sözlərinizdir. Burada ikinci bir şəxs yoxdur. Buna görə də kitabınızı düzgün yazmağınız lazımdır. Hər hansısa bir mövzuda kitab müəllifi olduğumuz zaman onda səhvlərin olmasını istəmərik. Başqasının onu yoxlamasını, redaktə etməsini xahiş edərik. Ancaq unutmamalıyıq ki, axirətdə alacağımız ən vacib kitab elə məhz öz kitabımız olacaq. Bu, hər kəsin özünün yazdığı əməllər kitabıdır və bunu inkar edə bilməzsiniz. Hədislərdə tövbə edən birinin nə etməyindən asılı olmayaraq günahlarının silinəcəyi bildirilir. Buna görə nəsə yanlış bir şey etsən, səhv bir abzas yazsan, Allah sənə deyir ki, əgər yaşayırsansa, nəfəs alırsansa, səhvini silə bilərsən və heç kim bu barədə bilməyəcək. Odur ki, bizlər kitabımızı çox diqqətli şəkildə yazmalıyıq. Günahkarlar hesab günü pis işlər görüblər deyə narahat olacaqlar və nəticələrini gözləyəcəklər. Dərslərinizi oxumağa tənbəllik edirsiniz. İmtahan günü gəldikdə isə yazdığınız cavablar barədə narahat olmağa başlayırsınız. Pis nəticələriniz gəldikdə isə insanların bunu bilməsini istəmirsiniz. Çünki hamı pis yazdığınızı görə bilər. Hətta sonra gedib səhvlərin hamısını silməyə cəhd edə bilərsən. Ancaq unutmamalıyıq ki, hesab günü belə olmayacaq. Allah Quranda bildirir ki, günahkarlar həmin gün narahat olacaqlar. Bəs nədən narahat olacaqlar? Bəli, kitabda nələr olacaq deyə. Sonra onu görəndə isə deyəcəklər, vay halımıza, bu necə bir kitab imiş? Nə bir kiçik, nə də bir böyük günah buraxılmayıb. Sizin və mənim unuda biləcəyimiz şeylər o kitabda mütləq yazılmışdır. Bu necə bir kitab imiş? O nə bir kiçik, nə də bir böyük günahı buraxmadan hamısını sahib yazmışdır. Bu, sənin əməllərindir və sən onlardan qaça bilməyəcəksən. Nə etdiyin, hara getdiyin, nə iş gördüyün, nə söylədiyin və hər hərəkətin bu kitabda yazılıb. Bu, sənin kitabındır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.